Hə, sözü verək, hörmətli Nurəddin bəy. Nurəddin bəy, xoş gördük. Nurəddin bəy Naxçıvandan qoşulur. Salam, Qurban bəy sizi, Azərfridun ailəsini, bizi dinləyən hamısını salamlayıram. Aleykümselam. Və bizə yeni qoşulan millət vəkilliyinə namizədlərin hamısına uğurlar arzulayıram. Arzulayıram ki, onlar da Azərbaycan Xalq Parlamentinin sıralarında bizim kimi millət vəkili olsunlar. İnşallah. Qurban bəy, mən sizə Naxçıvanda səhiyyənin vəziyyəti ilə bağlı və mənim övladıma qarşı, nəvəmə qarşı törədilən bu qanunsuzluğa qarşı, cinayət əməlinə qarşı danışmaq istəyirəm. Fevral ayının 24-də Naxçıvan doğum mərkəzində mənim bir nəvəm dünyaya gəlib, oğlan uşağı. Allah saxlasın, Allah qorusun. Çox sevindik, çox nətər deyərlər, bütün ailələrə Allah o sevinci yaşatsın. Deyir, böyük Niyazdən soruşurlar ki, ən böyük bəstəkar kimdir? Deyir, bizi yaradan. Ən böyük bəstə hansıdır? Deyir, körpə səsi. Arzulayaq bütün ocaqlardan körpə səsi gəlsin, olmayanlara nəsib olsun. Amin, amin. Bu çox gözəl bir arzudur. Sevincimiz çox çəkmədi. Ona görə çox çəkmədi ki, uşağı adətən Naxçıvanda belədir da, doğum mərkəzində hardasa bir gündən sonra ananı uşağı evə buraxırlar. Yəni uzun müddət saxlamır. Bizə orada məlumat verdilər ki, uşağın vəziyyətində biraz nasazlıq var, 3 gün qalacaq. Yəni demə, bunlar öz işlərini görürmüşlər. Deməli, mən bizi dinləyən xanımlardan üzr istəyirəm, anabacılarımızdan. Bu normal bir doğuş deyildi da, yəni keysəriyyə üsulu ilə bunu eləyirdilər. Bu çox asan bir üsuldur. Burada ta bir başqa şeyə bir yoxdur. Siz təsəvvür eləyin, keysəriyyə üsulu zamanı nəvəmin başını o əməliyyat stolunda kəsirlər. Necə başını kəsirlər? Bu normal doğuş deyildi. Keysəriyyə üsulunda əməliyyatla uşağı götürürlər və həmin müddətdə uşağın əməliyyat dövründə uşağın başını zədələyirlər, kəsirlər. Ana sonradan deyir ki... Həkim olmayan, Nurəddin bəy, özür istəyirəm, məcburam sözünü kəsəm, müdaxiləm daha doğrusu. Azərbaycanda artıq sübut olmayıb ki, əslən vətənlər. İbtidai tip təhsili olmayan adamlara diplom verib, lisenziya verib, millətin anasını ağladıblar. Təsəvvür edin ki, bu estetik cərrahiyyə adı ilə yoldan keçən hər əxlaqsız qadına lisenziyanı veriblər, yerləşdiriblər, nə bilim, bu hospitallara, daraşıblar millətin canı, həm millətin pulunu alıblar, həm də sağlamlıqlarını elə sağılmaz yanlara vurublar ki, bir çox qadınlar ömür boyu o psixoloji xəsarətlə yaşayacaq. Adam həkim deyil, xəbəri yox həkimlikdən. Lisenziyanı verib, get danış. Necə ki, 30 min müəllimin diplomu saxtadır. Azərbaycanda bəlkə də 50 min də həkimin ki, saxtadır elə. Ona görə keysəriyyədən də baş çıxıb, bıçağı elə bir ki, qoyun soyur. Mənə bağışlayın, bacılarımızdan, qızlarımızdan üzr istəyirəm. Bıçağı soxub dərinliyə, vurub uşağın başını deşib. Elə oldu yəqin ki. Bəli. Vay, vay, vay. Nə tədbir görür? Siz müraciət eləmişsiniz prokurorluğa? Mən o şəkilləri də sizə atmışam, bilmirəm ona YouTube icazə verir göstərməyə ya göstərməməyə. Yəni bizim razılığımızla atılan şəkildə göstərmək mümkündürsə onu göstərərdiniz. Deməli, doğum mərkəzinin başı... Yaranı göstərmək olmaz, amma belə bir şəkil göndəribsiniz deyəsən. Kimdir ki bu? Yox, o deyəsən şeyin doğum mərkəzinin müdürüdür. Mən öz telefonumdan sizə atmışam. Baxarım bu dəqiq ona. Siz danışın, nə oldu, necə oldu, nə olub? Deməli, bu doğum mərkəzinin müdürü Günel Avdiyev adında bir xanımdır. Deyilənlərə görə, Naxçıvan adamı deyil, bunu Bakıdan gətirib təyin ediblər. Deyilənlərə görə prezidentin Naxçıvana təyin elədiyi xüsusi nümayəndə nədir? Fuad Nəcətli. Onun arvadının qohumudur. Bəli, o şəkildə mən atdığım, orada çıxış da var, sap da görsənir. Bunu gətirib təyin ediblər bura. Deməli, Gülnarə Hümbətov adında bir orada həkim var. Bir də güya Bakıdan uzman gətiriblər. Pərvin adında bir xanım. Soyadını bilmirəm. Bunlar birlikdə bu əməliyyat aparıblar. Sonradan gəlin deyir ki, mən əməliyyatdan çıxandan sonra deyir, mənə deyirdilər ki, yox, o şəkil deyil Qurban bəy, mən öz telefonumdan atmışam sizə. Uşağın başında çıkış var.
onu mən göstərdim. Onu efirə göstərmək olmaz. Bizim problem yaradır bizə. Bu Gülnara Tamam. Hümmətova əməliyyat edən həkim budur. Siz deyəsən Bəli, bilmədim. bəli, bəli. Gülnarə Hümbətova bir də Pərvin adında bir xanımdır. Onun soyadını bilmirəm. O Deməli bu Pərvin Günel Abdiyeva orada baş həkimdir. Bu Fuad Nəcəflinin güya arvadının qohumudur, bilmirəm. Mən onu Naxçıvanda və Şərq Qapısı qəzetinin redaktoru idi, Tural Səfərov. Onun indi bir proqramı var, Bakıdan açıb, televiziya proqramı, bəli, televiziya proqramı. O televiziya proqramında bunların adını çəkirdi, hörmətli Heydar Oğuzla bir yerdən. Nələr orada olub, son bir həftədə 2 uşaq ölüb orada. Son 15 gündə o televiziyada səslənəni mən deyirəm. Yəni onların proqramında səslənəni. Yoxlasalar aydın olacaq ki, bu adamların heç birinin tibb təhsili yoxdur. Tibb universitetində oxumayıblar. Ya gedib Rusiyada, Dağıstandan saxta diplom alıblar, ya da ümumiyyətlə diplomları yoxdur. Elə belə gedib işləyirlər. Bu Günel Abdiyeva deməli bu ixtisasla həkim olsa da kinekoloq deyil. Yəni qadın həkimi deyil, yəni və yaxud xirurq deyil bu adam. Ya sadəcə olaraq qohum olduğuna görə gətirib bunu. Naxçıvanın təzə səhiyyə naziri var. Nədir? Samik Sadiqov. Mən şəxsən bundan görüşmüşəm. Siz bilirsiniz də Naxçıvanda Uşaq Xəstəxanasının bu yanında səhiyyə naziri idi. Bir tərəfdə də bu doğum mərkəzidir. Doğum mərkəzi ilə səhiyyə nazirliyinin arası 20 metr yoxdur. Mən şəxsən Samik Sadiqovun özünə yaxınlaşdım. Dedim ki, bu necə olan bir şeydir ki, siz Respublikanın səhiyyə naziri, dedi ki, müəllim, mən Respublikanın səhiyyə naziri olsam belə, onu bizim səlahiyyətimizdən alıb veriblər başqa yerə, mən ona heç nə deyə bilmərəm. Siz təsəvvür eləyin, keçirilən müşavirə mi, iclasda Prezidentin xüsusi nümayəndəsi bu Günel xanımın yanında Muxtar Respublikanın səhiyyə nazirini təhqir eləyir. Təzədən bu səhiyyə naziri bu xəstəxananın baş həkiminə nə deyə bilər, nələr edə bilər, qeyri-mümkündür. Siz təsəvvür eləyin, 14 günlük uşaq bizə deyirlər ki, bu burada olmuyor. Mən başa düşə bilmirəm. Bu uşaq çıxmışdı, Günel həkimlə voleybol oynayırdı, futbol oynayırdı, qartopası oynayırdı, bu yıxılsın, bu başı zədələnsin. Çağa uşağın başına kim tikiş qoya bilər? Mən ixtisasda müəlliməm, üzr istəyirəm, həyat yoldaşım müəllimədir, gəlinim müəllimədir, oğlum müəllimdir. Bunlar bunu nətər eləyə bilərlər? İnsanlar o qədər burada veciblər ki, səhiyyə çox biabırçı bir vəziyyətlədir Naxçıvanda. Demək olar ki, Naxçıvan artıq idarəçilik şeyindən çıxıb. Bir təsəvvür eləyin, bir tərəfdə Ali Məclis, bir tərəfdə Prezidentin xüsusi nümayəndəsi, bir tərəfdə Naxçıvanın baş naziri, bir tərəfdən əvvəlin filan nazirlər, heç kimin ərdəsini yazmır. Bu bəyənmədiyimiz Vasif Talıbovun dövründə ən azından bir insanlara münasibət var idi, şikayətə bir baxmaq var idi, yerində yoxlamaq var idi. Burada heç kimin əzdəsinin üstü yazmır, belə deyirlər. O el misalı var, deyir, dəlləkliyi filan kəsin başında öyrəndiniz. Bu elədikləri əməliyyatı mənim nəvəmin başında öyrənir bunlar. Güya bu Pərvin adında xanım Bakıdan gətirilən uzmandır. Belə uzmanıymış bu. Siz təsəvvür eləyin, yenə deyirəm, bu keysəriyyə üsulu ilə mən indi həkimlərdən soruşmuşam, deyirlər, o ən asan üsuldur da, yəni orada bir çətinlik yoxdur, kəsdi, uşağı əlində götürdü, qoydu. Qurban və mənim 2 nəvəm Babək rayonunun indi Nehrəm qəsəbəsidir. Nehrəm qəsəbəsində dünyaya gəlib, orada Hüseyin doktor var, bilmirəm, adını eşitmişsiniz, eşitməmişsiniz. Uzun müddətli uşaq həkimidir, işləyir. Siz təsəvvür eləyin, o uşaqlar dünyaya gəldi, uşaqlar götürüb gəldi və çox böyük inkişafları var, çox böyük səviyyədədir. Bir şəklində o axıncı nəvəmin, bundan qabaqcı nəvəmin şəklini sizə atmışdım da, Sasmo Olimpiyadasında Azərbaycan üzrə riyaziyyatdan 2-ci yeri tutub, dünya dövlətləri arasında. Siz təsəvvür eləyin, Nehrəm kimi bir yaşayış məntəqəsində adi kənddir da, indi qəsəbə statusu veriblər. Gedirsən ora bir ucu Sədərək, bir ucu Ordubad. Valideyn, baba, nənə, hamı durub növbəyə ki, uşağımı gətirmişəm, Hüseyin doktor buna baxsın, kül belə səhiyyənin başına. Götürün o Nehrəm xəstəxanasının qabağına vurun ki, Respublika Uşaq Xəstəxanası. Birinci ki, bu nədir da? Bu nə biabırçılıqdır? Bu nə qanun qaydadır? Bu nə yanaşma tərzidir? Bir dəqiqə, müəllim, nədir müəllim? Və ya bu Hüseyin dediyi doktora Naxçıvan şəhərində bir şərait yaratmaq, yeni bir klinik açmaq olmaz ki, orada qəbul edəsin xəstələri. Bir şey deyim də, bu implant diş əkmək nədir? Həkimləri ki var,
Onlar indi bilmirəm, indi daha baha olar. Onda bir qapını binanın qabağını açmaq üçün 25 min, 30 min pul istəyirdilər. Poliklinika var ha. Poliklinikanın podyezddən girən qapısı yox. Pəncərə tərəfindən ayrı qapı açmağa 25-30 min pul istəyirdilər. Siz deyirsiniz ki, belə bir şey olsun. Kimin vaxtında 25 min istəyirdilər? Necə? Kimin vaxtı idi o 25 min istəyəndə? Vasif Talıbovun vaxtında. Ay sağ olun. Bir Pəncərəni qapını... Nurattin müəllim, bu sualı ona görə verdim ki, siz danışırsınız, bəzi ağzı göçəklər, gədələr elə bilərlər ki, burada biz Vasif Talıbovu müdafiə və reklam eləmək üçün danışırsınız. Əslində baxsa, bu indiki, Naxçıvan indiki bu dərəbəyliyi, Vasif Talıbov dərəbəyliyi də müqayisədə daha bərbaddır. Amma eyni zibil damımız, yadınızda qalsın. Vasif Talıbovun da vaxtında insan hüquqları pozulurdu. Rüşvət, korrupsiya, itiyəsini tanımırdı. Daha belə bir 5-6 adam söküb dağıdırdı. Ümumiyyətlə, Naxçıvan, belə deyim də, mənəsə, faciəli bir gündədir. Bizim o kəndimizdə, Məhəmməd müəllim yadıma gəlir də, Gülxanım nənə var idi. Cəmaət ona Gülxey deyirlər. Bizim qonşu, bizim əziz vətənlər. Gülxanım nənə var idi. Allah ona qanı rəhmət eləsin. Bizim kəndin uşaqlarını 99% mamasası olmuşdu. Hətta bəzən Naxçıvan şəhər xəstəxanasında ağır doğuş olanda, uşaq təsdiq gələndə gəlirdilər. Cəhri kəndinin yaşlı bir qadın idi. Onu aparırdılar köməyə. Neçə ki o qadın sağ idi, bizim Cəhri kəndində qadın doğuşda problem olmadı heç bir vaxt. Savaşçı qadın nə tipi qurtarmayı eləmişdi. Elə öyrənmi Türkçə çarə bir dəfə də olsun demək, onun əlinin altından problem çıxmamışdı. Əksinə, Naxçıvan mərkəzi xəstəxanasında doğuşda problem olanda gəlib şəhətlər onu aparırdılar ki, gəl nənə bir bax şöndə məsələdir bu. Gülxanım nənə, Gülxey nənə, Allah ruhunu şad eləsin, Allah sana rəhmət eləsin. Allah rəhmət eləsin. İndi yoxdur verirlər. Qurban bəy, bu Günel Abdiyeva deyilən bu xanım, gör bu nə qədər özünə arxain bir adamdır ki, bu xəstəxananın baş həkimi. Gedir şəhərin rayonunda, mərkəzi xəstəxanadan o doğuş üçün lazım olan aparatları oradan yığışdırır, gətirir bura. Kimdir ki bu? Günel Abdiyeva kimdir ki? Günel Abdiyeva doğum mərkəzinin baş həkimidir. Bu deyilənlərə görə Fuad Nəcəflinin arvadının nəsə qohumudur, dayısı qızıdır, bibisi qızıdır, bilmirəm. Arxain olmayan adam ona tabi olmayan xəstəxananın avadanlıqlarını necə gətirə bilər? Qurban bəy, siz inanın ki, üzr istəyirəm, Naxçıvanda bu diaqnostika mərkəzidir, doğum mərkəzidir, elə aparatlar var ki, bəlkə Bakıda ən müasir xəstəxanada o aparatlar yoxdur. Ancaq bunun müqabilində insanlar heç bir tibbi xidmət görə bilmirlər. Çox əziyyət çəkirlər burada. Buranın təsiri nə vəziyyətdədirsə, səhiyyəti ondan da bərbad vəziyyətdədir. Bunların savadı yoxdur axı ki, o aparatdan istifadə edə bilsinlər. Nə bilir ki, o aparat necə istifadə olunur? Əzəm vətənlər, dəfələrlə demişik, biz bu məsələni daim gündəmdə saxlayacağıq. Naxçıvanda məktəb direktoru, dövlət əmlakını mənimsədiyinə görə müəllimə, Səriyə müəllim, Nurattin müəllimin qızı faktları veribdi prokurorluğa. Naxçıvan prokurorluğu dirəşib ki, yox, burada cinayət yoxdur, o pulu sənə qaytarıblar, sən sübut elə görüm, hələ bu detay cinayət eləyibdir. Baxın ha, müəllimə deyir ki, budur, mənim hesabıma pul keçib, mən bu pulu kartdan karda keçirmişəm məktəb direktorunun hesabına. Məktəb direktoru da bilirsiniz də kimdir, o bir karates qadın var, belə hoppanın düşüşünlə atır şeydə, bu döyürəm üçün müəllimələri. İşte onu tanıyır. Məni döyür. Məni kitab baxın. Bütün otaqdan hamını çağırıb məni döyür. Müəllimdən əlindən alamır. Müəllimdən əlindən alamır. Belə də verəcəm internetə. Baxın dostlar, o uzaqlaşan arvadlar var ha. Onun biri sübücəçidir. Biri də solda duran o ağ nə bilim qoftası onun. O da məktəb direktorudur güya. Bu şillaq atan karateistdir. Bu adam 2500-3000 şagirdi olan
böyük bir qabaqcıl məktəb kollektivinə direktor qoyublar. Kür o müəllimlərin başına ki, belə əxlaqsız bir qadının rəhbərliyi altında işləməyi dözürlər. Kür o müəllimlərin başına. Bu qadın heç bundan bəllidir. Geçdir bu qadın həbs olunacaqdır. Bu məktəbin direktoru dövlətin əmlakını yazıb, müəllimin adına, bu qışqıran, döyülən qadın var, müəllimə Səriyə xanım. Deməli, o da axırda deyib, başımı istəmirəm, qorxuram, mənim müəllimimi eləməyin. İmtina eləyibdir. İmtina eləyəndən sonra onu məktəbdən qovalayıbdır. İndi Səriyə müəllim verib prokurorluğa ki, budur var, dövlət əmlakını mənimsəyib də mənim kartıma pul keçib, mən də keçirmişəm ona. Mənim eləmədiyim iş, görmədiyim işə görə mənə pul yazıb. Pulu da verim ona, o pul xərcləyir. Prokurorluq çağırıb düzüb qoşubdu ki, yox, sən pulu kartla göndərmirsən ona, amma o pulu sənə qaytarıb. Necə qaytarıb? İşlərinə süpürgəsi gətirib, tərtər işində olduğu kimi. Şahid qoyublar üzündən ki, qaytarını biz görmüşük. Bizim yanımızda qaytarıb. Prokuror ama eşşəkdir, danabaşdır. Ağlı kəsilmir ki, güya özünə eşşəklə qoyub, prokuror, Naxçıvan prokuroru. Güya qanmır ki, sual verək ki, ay direktor, ay karateist, sən o pulu qaytaracaqdın sonra, o sənə göndərdi o pulu. Nə məqsəddir? Niyə? Şut verdim. Göndər verim oynuyorsan. Bu nədir? Bunun adı nədir bu oyunun? Göndər qaytarım, göndər qaytarım. Qaytararsansa sən niyə bu pulu alırdın? Sual yoxdur. Naxçıvanın prokurorluğu da, üstəntikləri də, hakimləri də birləşiblər. Dövlət səviyyəsində cinayətkarları müdafiə edirlər. Bu tərtədə deyil ki, bu şey, bu vəziyyət. Dövlət səviyyəsində əzəmətənlər İlham Əliyev arvadı, ağırlı baş, nə qədər əxlaqsız, binamus, fahişə var, yığıb gətirib qoyublar vəzifələrə, Azərbaycan xalqını bezdirib bu torpaqları tərk eləmək üçün istifadə edirlər. Nə istilər onu edirlər. Vətəndaş sübut qoyub ortalığa. Ya bu adam cinayətkardır. Dövlət əmlakı mənimsiyib. Dövlət orqanı onu müdafiə edir. Baxın, basıb dövməkdir mənlə. Baxın, bayaqdanlar hər yana demişəm. Baxın, bu vəziyyətdə qoyublar məni. Bura mənim otağımdır. Qanı. Baxın, bu Əli Beylinə baba durub Ərəbzəngi kimi. Bu güya direktordur güya. Belə bir əxlaqsız gətirdilər, böyük bir kollektivə. Bu nə dərs deyəcək? Bu uşaqlara nə tərbiyə verəcək? Bunun nə bilim dərs dediyi həkim necə həkim olacaq? Buyurun. Olaraq girib burada mənə hücum çəkir. Baxın, bura mənim otağımdır. Bildiniz indi. Başını tutan, dalında o divara diriyən qadın var ha. Bu da ya süpürgəsidir. Bunları da gətirib ora yazıqların ailələri ondan asıldı. Çünki məktəbdən aldığı o pul olmazsa acından öləcək bu Naxçıvan cəmaatı. Gətirib onu da indi məhkəmədə qoyur bu bizim müəllimənin üzünə ki, yox, sən pulu düzü keçirmirsən buna, prokuror bunu eləyir hamısını, Naxçıvan prokurorluğu. İndi onu şəkildə göstərəcəyim. Deyir, pul sənə qaytarıbdır. Direktdən soruşan yoxdur ki, sən pulu qaytaracaqdınsa niyə alırdın? Yox, qaytarmırsansa, canın çıxsın onda, aldığı kimi qaytarır. Axosların kartonu keçirib. Sən niyə bədə onun kartonu qaytarmamısan? Suallar yoxdur. Cinayətə müdafiə edirlər. Təhsil o gündə, sahiyyə də bu gündə. Belədir. Davam edin, Rəddin müəllim. Zaur bəy... Çox baxlı bir vəziyyətdir. Belə də insanın sağlamlığına qəsd eləmək, heç bir müqavilət göstərməyə bacarmayan, körpə, dili ağzı bağlı bir uşağa qarşı onu eləmək, bunlar nələr eləməzlər. Ayrı baytar ferşili, mən inanmıram o hərəkət eləyə. Bunların elədikləri o baytar həkimi demirəm. Ferşili səviyyəsində biliyə malik deyirlər ki, bunlar bu hərəkəti eləyirlər. Bu nə dərəcədə düzdür? Yaxşı, bu 200 manat pulu almışdınız. Niyə qaytarırsınız onda bu 200 manat pulu? Mənim başım çıxmır. Müəllimə, mənim gəlinim orta məktəbdə müəllimdir. Bunun icbari ciddi sığortası var. Bütün sənədlər təqdim olunub. Bu dövlət hesabına, yəni sığortanın hesabına, topladığı maliyyənin hesabına malicə olanmalıdır. Bu 200 manatı niyə alırsınız? Hələ güya bilə-bilə bizdən 200 manat aldı, elə adam var 500 manat alırlar. Siz təsəvvür eləyin, mən o dedim ki, Şəhər rayonundan Doğuşla bağlı aparatları edib gətiriblər. Onu ondan yana eləyiblər ki, Sədərəkdən, Şərurdan, Doğuş orada olmasın, mərkəzə gəlsin, bunlar daha çox pul qazansınlar. Təsəvvür eləyirsiniz, bu yol uzuna Sədərəkdən
hardasa Naxçıvana qədər bir deyək 60-70 kilometr yoldur. Bu hər hadisə ola bilər, hər an bir müəyyən şey ola bilər. Bu doğuşdur da, bu gözləməli bir şey deyil ki, təsəvvür eləyin. Bunlar nələrə əl atmırlar. Bu xanım özünə arxeyin olmasa, bunun dalında güc durmasa, bunları nətər eləyə bilər, nəzül eləyə bilər. Dünən mən o televiziya proqramında baxdım, hörmətli Heydar Oğuz orada çıxış eləyirdi. Siz təsəvvür eləyin, oranın kanalizasiyası biabırçı vəziyyətdədir. Halbuki ora ən nümunəvi xəstəxana olmalıdır. Allah uzaq eləsin, təzə doğulan uşaqlar orada mikrob qapa bilər, müəyyən şeylər ola bilər. Çox acınacaqlı vəziyyətdir. Bir o Muxtar Respublikanın paytaxtında, Naxçıvan şəhərində, mərkəzi doğum evində vəziyyət bu cürdürsə, görün başqalarında nətərdir. Sadə bir misal deyim, Zərifə Əliyev adına Naxçıvanda şəhər poliklinikası var. Mən üzr istəyirəm, müəlliməni aparmışdım həkimə, 5-ci mərtəbəyə çıxmalıdır. 2 liftdən biri işləmir. Çıxmışam baş həkimin yanına, cavan bir gəldi. Deyirəm, qızım, bu liftlər niyə işləmir? Deyir, mən demişəm də lift idarəsinə cəhb qatmırlar. Və prezidentin anasının adını olan xəstəxana bu gündədirsə, siz hansı səhiyyədən danışırsınız? Siz hansı qanundan danışırsınız? Siz hansı insanlara xidmətdən danışırsınız? Qurban bəy, inanın o qədər biabırçı vəziyyətdir, o qədər, nə bilim, bu mərkəzi xəstəxana var Naxçıvanda. İndi demək olar ki, bütün o şəkəri, gözü, nə bilim, kardiolojini, hamısını yığıblar bir yerə o xəstəxanaya. O xəstəxananın özünün laboratoriyası var idi. O laboratoriyanı ləğv eləyiblər, laboratoriyanın içərisində özəl bir laboratoriya açıblar. Türkiyədən gələn iş adamlarına fərqi yox ki, Türkiyəli, Naxçıvanlı kim adresi iş aça bilər. Ancaq dövlət müəssisəsinin içində gətirib özəl bir, orada yer yaratmaq, laboratoriya açmaq, nə qədər baha başa gələr, laboratoriyanın bütün işçilərini işdən çıxartmaq, bu nə dərəcədə qanuna düzdür, həqiqətə düz yanaşmadır. Mən üzr istəyirəm, gəlin belə elə, bu mövzu tamam biraz başqa, bu Naxçıvan mövzu dərin mövzudur. Biz gəlin sizlə başqa bir vaxtda müəyyənləşdirərik. Və dostlar, bu ekranda gördüyünüz adam da Naxçıvan Vəkillər Kollegiyasının sədridir. Bu adam rüşvət üstündə gömrükdən qovulmuş adamdır. Deməli, Azərbaycanda biləsiniz ki, vəkilliyi zibilxana eləyiblər. Yəni, Daxışlar Nazirliyindən, prokurorluq orqanlarından, məhkəmə sistemindən, gömrükdən, vergidən qovulan zibillərin hamısını yığırlar, gətirirlər kollegiya, vəkilliyə. O gün Naxçıvanda məhkəmə olubdu. Nurəddin müəllimin qızı bilirsiniz, Səriyə müəllim, bayaq o döyülən qadın ki var, direktor işirlə atıraq, hücum edir. O xəsarət alan qadın Səriyə müəllimdir, Nurəddin müəllimin qızıdır. Deməli, onun bir vəkili var, geliblər prosesdə aldığım məlumata görə, ekranda görürüz bu adam ki var, bu keçmiş rüşvətxor, indi Naxçıvan Vəkillər Kollegiyası sədri qoyublar bu adamı. Bu məhkəmədə öz vəkilini hədəliyirmiş ki, sən niyə müdafiə edirsən Səriyə müəllimi? Təsəvvürsüz, ölkədən vəziyyətdədir. Vəkillikdən anlayışı olmayan adam, vəkil etikasından qandığı bir şey olmayan adamı gətiriblər, rüşvətxoru qoyublar kollegiya sədri, o da gəlib məhkəmədə həmin o direktoru müdafiə edir, o şırlaqdan direktoru. Onun pulu çoxdur axı. Bu da Nurəddin müəllimin pulu yoxdur, geçsin Bakıdan bir vəkil gəlsin ki, bası bunların gözünü çıxarsın. Naxçıvandakı vəkil də savadlı adamdır, sözün deyir. Bu onun güya müdürüdür, məhkəmədən zalda birbaşa, xoş gəlir vəkilə ki, gör sənin baş olma nəzəcəm mən, sən kimi müdafiə edirsən? Təsəvvür edirsiniz də baş verir ölkədə. Bunu biz ayrıca Nurəddin müəllim, gəlin xahiş edirəm, saxilə başqa vaxtda